Bunların kör gözü görmürdü. Bizim deməli, o müharibə zamanı şəhid olan uşaqların deməli, evlərini. Bugün azərbaycanlılar çox acınacaqlı vəziyyətdədir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert, MDB ölkələri arasında ən pis həyat şəraitinin məhz Azərbaycanda olduğunu bildirib. İkinci bir ölkə tanımıram ki, iş axtarasan iş olmasın. Uşağın olsun, uşaq pulu verməyələr deyə Vahid Məhərrəmli əlavə edib. Halin vəziyyəti inandırır sizi. İli gəlin. Təsəvvür edin, ölkədə 3 milyon işçi var. 6 milyon deməli, əmək qabiliyyətli əhalin 3 milyon işçi. 50% işçi. Bunlar hərdən sual edir ki, başı nəyin hesabına onlar yaşayır? Necə olur onlar yaşayır? Bunların kör gözü görmürdü. Bizim deməli, o müharibə zamanı şəhid olan uşaqların deməli, evlərini hansı evlərini yaşayırlar? Onlar gedib girirlər o evlərin içində. O, nə yiyir onun anası, nə yiyir onun atası? Tam, biz o səhnələri gördük. Hı. Gətirirlər deməli, yadınıza gəlir, onların evlərinə bağlamalar verirlər, kartof, nə bilim, ət. Onlar, soyducu yox idi onların. Evlərdə ət gətirib onlara, deməli, ət gətiriblər ki, 5 kilo ət gətiriblər, 3 kilo ət gətiriblər ki, onun soyducu, evdə soyducu yoxdur. Evde soyucu yoktu. Onlar yattığı yere baktınız siz. Deməli, onlar da kordur. Ve özlerini körüğe bulurlar. Əhalinin vəziyyətini görmürler. Tam 100% sizi əmin edirəm ki, Qazaxıstanda bircə dənə də elə yer yoxdur. Qazaxlar elə şəraitdə yaşamağı özünə yapa bilmez. O hükümetten dava aparardı, mübarizə aparardı. Ya ölərdi, ya o şəraitdə yaşamazdı. Azərbaycanlılar görün, hansı vəziyyətdə sağlıklı. Azərbaycanlıların vəziyyəti dözülməzdir. Bugün MDB ölkələrini deyək, indi bunlar MDB-nin MDB-yə üz qaldı. Heç birində Azərbaycanlar kimi vəziyyət deyil. Biz mübahisə olmayacaq bir ikinci bir ölkə tanımıram. İkinci bir ölkə tanımıram ki, sən burada biznes qurasan, sənə o biznes qurmağa imkan verməyələr. Sən iş axtarasan, iş tapa bilməyəsən. Sənin uşağın önüne gələn uşaqını verməyələr. Sən pensiya vaxtından sonra müddəti uzadalar, sonra pensiya gedirsən və az pensiya alasan, sənə bu pensiya sənin deyək ki, işin bunun qasqılığı ödəniyə, dərmanını ödəniyə. Gətirdikləri dərman keyfiyyətsiz, baha qiymətə. Təsəvvür edin, burada 70 manat olan dərmanı mən Türkiyədən 10 manata aldım. Burada 70 manat, bizim pulla deyək. 70 manat bizim pulla Türkiyədə 10 manat. Özə daha keyfiyyətli. Bəli, oradan əminəm ki, 100% keyfiyyətli. Bunlar elə bir mühit yaradıblar, elə bir şərait yaradıblar. Bunu da dəstən bilərək edir. Putin məsəl üçün hakimiyyətdə qalmaq üçün dediyim kimi işğala əlatır. Bunlar nə edirlər? Bunlar da əhalini deyək ki, durumunu pisləşdirmək, işsiz qoymaq və bu yolla deməli, əhalinin ölkədən çıxıb Rusiyaya getməsini, xarici ölkələrə getməsi üçün bir şərait yaradılır. Bax, sən bu ölkədə işlə təmir olun. Sənin uşağından uşaq pulu verməyəcək. Sən qocalandı da pensiya almayacaqsan. Aldığın da elə olacaq ki, sənin heç dərman pulunu edilməyəcək. Və insanlara belə bir şərait yaradırlar ki, sən bu ölkədən çıx qaç. Çıx get canım buradan. Bax, belə beləcə öləcəksən. Belə bir ölkə olar. Azərbaycan xalqı bunun fərqindədir. İndi son vaxtlar bilsiniz, biz məsəl üçün harasa gedəndə avtobusdan tam səmmi deyirəm. Əgər avtobusla bağlı əvvəllər elə deyək, Facebookda kimsə nəsə yazdırmasa, onu bir növ elə bilin ki, bir, deyək ki... Sarkazmla yazır. Sarkazmla yazır. Amma indi avtobusda hamı bu haçılıqdan danışır. Artıq insanlar özə bilmirlər, bilirsiniz, bunlar harun həyat yaşayır. Bunların milyardları ehtiyat yığırlar, evlatları üçün mülklər alıblar, neçə şəhərdə alıblar. Bunların evlatları neçə şəhərdə eyni gündə yatacaqlar. Bir şəhərdə bir neçə yerdə bunların, deməli, mənzilləri var, evləri var. Bunların deməli mülkləri var və nə də nəticə, nə bilim kimlərinə bəs edir və elə insan var ki, bir qismət çörəyə mühtac bu ölkədə. Özəl deyirlər ki, şu görün nə qədər maşın var, restoranlara gedirsən adam yoxdur. Restoranlarına gedirsən bunların adamı. Uğursuz müqayisədir. Bu bunların adamı.
Tam səmimi deyirəm. Biz restorana gedə bilirik. Gedə bilmirik. Kimdə o restoranda olur? Onların məmurları, qohumları, nə bilim ondan sonra bunların o şərikləri, bunlar kimi oğru olan, devlet büdcəsindən oğurluq edən, korrupsiya ilə məşğul olan, rüşvətxorlar, onlar və onların yaxın adamları. Ölkədə elə 100 min bunların yaxın adamları var ki, bunlar da heç evində nə səhər yeməyi yiyir, mən tamamilə nə səhər yeməyi yiyir, nə nahar edir, nə şam yeməyi yiyir. O restoranlarda yiyir. Gedəndə də restoranda bunların adamlarını görəcəksən. Başqa kim var? Pul onlardadır. Maşın kimlərindir? Maşın da bunların, deməli özünün maşını bir neçə, arvadının bir neçə, kızının bir neçə, oğlunun bir neçə, sürücüləri var hərəsinin. Sürücünün də hərəsinin. Sürücünün də hərəsinin bir neçə. Nə bilim, sevgililəri var, onların da sürücüsü var, onun da bir neçə. Hərəkət edən maşınların da əksəriyyət bu halı maşınların, bunların maşınları. Maşın bunların, restoranda oturan bunlar, deməli, oğulluq edən bunlar, korrupsiya ilə məşğul olan bunlar, pul yığıb xarici ölkələrə, ofşorlara pul ötürənlər bunlar, xarici ölkələrdə mülk alan bunlar, əhali, xalq aç, yalan aç, işsiz, işi yox, uşaqlılıq ala bilmir, uşaqların sayı azalır, ciddi şəkildə azalır.